Salam. Temps Company-nin satışına etdiyi avadanlıqlar ilə yaxından tanış olmaq və iş prosesini öyrənmək üçün fabriklərdən birinə gəlmişik. Avadanlıqlar haqqında bütün məlumatı bizə Temps'in satış mütəxəssisi Talih bəy verəcək. Salam Talih bəy, bizə Aflik 72 mm qutu kodlama aparatı və Lynx termal transfer aparatı haqqında məlumat verə bilərsinizmi? Salam, xoş gəlmisiniz. Bu avadanlıq istehsal müəssisələrində ən çox istifadə olunan avadanlıqlarımızdandır. Elə gəlin Aflink LCX 72 mm qutu kodlama avadanlığı ilə sizi tanış edim. Bu avadanlıq məhsulların qablaşdırıldığı qutuların kodlaşdırılması üçün nəzərdə tutulmuş yüksək rezolyasiyaya malik yağ bazlı mürəkkəb püskürtmədir. Avadanlıq şaquli 180 dpi, üfüqi isə maksimum 360 dpi əldə etmə qabiliyyəti sayəsində istənilən materialda loqo, mətn, barkod, tarix və digər məlumatları yüksək keyfiyyətlə çap edə bilər. Bəs işləmə prinsipi necədir? UBS Aflink LDX istehsalat xətti boyunca hərəkət edən qutuları sensorlarla aşkar edir və seçilmiş məlumatı piezoelektrik çap başlığı vasitəsilə səthin üzərinə yüksək dəqiqliklə püskürdərək kodlaşdırır. İndi isə Lynx termal printer haqqında Elnur bəy məlumat verəcək. Lynx termal transfer printerləri 107 mm çap başlığı ilə bunun kimi çevik materiallar və plastik qablaşdırma üzərində çap etmək üçün ideal printerdir. Bu termal transfer printerlərində 107 mm-dən 300 mm-ə qədər sahələri kodlaşdıraraq etiketlər, axım filmləri, kisələr bu kimi materiallarda sabit və yüksək keyfiyyətli çapı təmin etmək mümkündür. Bəs bu məhsulun əsas üstünlüyü nədir? Bu məhsulun əsas üstünlükləri bir çoxdur. Əsas üstünlüklərindən biri sıxılmış hava tələb etmədən işləyir. Eyni zamanda istifadəsi rahat, asan menyuya sahibdir və ən əsası odur ki, bu avadanlıq bu işə sərf olunan istehsal xərcini 10 dəfəyə qədər azaldır. Bugün UBS Aflik və Lynx termal transfer avadanlıqları haqqında ətraflı məlumat əldə etdik. Gördüyünüz kimi bu avadanlıqlar həm rahat, həm dəqiq, həm də hər istehsalata lazım olan həllərdir. İndi isə növbət sizdədir. Bizimlə əlaqə saxlayın və istehsalınızı bir həftədə qabağa aparın.